Efirimizin qonağı Xocalı sakini Səriyə Müslüm qızıdır. Səriyə xanım, sabahınız xeyir olsun. Sabahınız xeyir, sabahınız xeyir. Hoş gəlmisiniz. Sabahınız xeyir Azərbaycan. Sabahınız xeyir Xocalı. Sabahınız xeyir Xankəndi. Sabahınız xeyir Ağdam. Sabahınız xeyir Ağdərə. Sabahınız xeyir Xocavənd. Nə gözəl sözlər, nə gözəl səslənir. Mən Xocaldan çıxanda çox gənc idim. Amma bilirdim ki, mütləq, mütləq bir gün Xocalıya dönəcəm. Və bu günləri biz Xocalıya dönəcəyik. İnşallah. Əziz dostlar, Səriyə xanım artıq sözə başlayanda, o Sokratın sözü var idi, dirdi danış səni görüm. Artıq danışmağa başlayanda əslində özü bir təqdimatını həm də vermiş olur bilməyənlərə də. Söz adamıdır, ixtisasca, jurnalisti və Xocalı sakini olmaqla yanaşı. O uzun illərdir ki, Azərbaycan həqiqətlərini, Xocalı faciəsini durmadan, yorulmadan, dayanmadan dünyaya çatdırmağa çalışan, onu hər vəçlə yaymağa çalışan, hayqırmağa çalışan güclü bir Azərbaycan xanımıdır. Amma bugün bir Xocalı sakini kimi sizin ötən gün yaşadığınız hissləri, o xəbəri eşitdiyiniz anda, nə bilim, keçirdiyiniz hissləri bilmək istəyərdik, hər nə qədər o sözə sığacaqsa, Səriyə xanım. Deyir ki, həyatda böyük dərdlər dilsiz olur, böyük sevinçlər də böyük olur. Düzdür, mən o hissləri qarşılayanda kədərdən sevincin ağışında oldum. Amma bayaqları söhbətimin öncəsi də qeyd elədim ki, mən Xocaldan çıxanda böyük itkilər verdim. Aləmlə, nəslimlə çox böyük itkilər verdim və yenə də deyirəm, gənc idim. Amma mən dönüb Xocalıma baxdım, dedim, mən sənə qayıdacam. Ey doğma yurdum, çünki mənim babalarımın, ulu babalarımın doğulduğu torpaqdır. Mənim nəslim o 46 bəydən birindən olan Cəfər bəyin nəslindənəm mən. Səriyə xanım, siz dediniz ki, qayıdacam, amma siz bu illər ərzində də əslində qələminiz vasitəsilə qayıtmışsınız. Bilirik ki, siz heç ayrılmamışdınız da. Sizin ruhunuz sanki elə hər zaman oradaydı. Cisminiz Bakıdaydı, cisminiz buradaydı. Sizin bu qədər sevgi dolu danışmağınızdan, o mənəviyyatınızdan, sizdən yağan enerjidən gələn bu sevgini görəndə biz başa düşürük ki, siz heç Xocalı ilə ayrılmamışsınız. Maraqlıdır ki, biz bilirik ki, siz bu mövzuda 12 kitab yazmışsınız və 12 kitabı nəinki Azərbaycan dilində yazmışsınız, eyni zamanda da xarici dillərə çevirmişsiniz, bunun daha çox kütləyə çatmasını səbəbkar olmuşsunuz. Danışardınız bu kitabları məhz müəllifin dilindən eşitmək istəyirdik. Sonra bunların bir çoxunun ekran həlli baş verib. Çox sağ olun, çox mənə dəyərli bir sual verdiniz və mən diqqətinizə çatırım ki, mən artıq 21 kitabım müəllifiyəm, 11 dildə mənim kitablarım... 12-ni tərsinə çevirib, bu kitablarım dünyada PDF vasitəsilə yayılır Xarici İşlər Nazirliyinin xəttiyinə. Nə güzəl. Eyni zamanda da mən bir kitabımı gətirmişəm, onlar heç vaxt böyüməyəcəklər, Xocalıda şəhid olan 63 uşaqdan bəhs edir, bu kitab artıq 8 dildə işıq ucu görübdür. Bu kitab, buyurun, bu kitabı sizə mən hədiyyə olaraq gətirmişəm. Nə gözəl, təşəkkür edirəm. Deməli, o kitabın motivləri əsasında 3 dildə artıq sənətli filmim yenə də dünyada yayımlanır. Bosniya Hirsəqovinada, Hollandiyada, Almaniyada, Macaristanda, Viyanada, Avstriyada və bir çox ölkələrində, yetmədiyim ölkələrdə də onlar bizim Azərbaycanın fövqəladə və səlahiyyətli səfirlərin köməyi ilə bu kitablar və eyni zamanda filmlər nümayiş olunur. Səriyə xanım, sizin fəaliyyətiniz iki istiqamətə bölsək, Xocalı işğal dönəmində və işğaldan sonra. Bax, artıq indən belə öz fəaliyyətinizi hansı istiqamətdə təsəvvür edirsiniz, nə etməyə düşünürsünüz? Artıq Azad Xocalı üçün nə etmək istəyirsiniz bundan sonra? Mən Azad Xocalı üçün bundan sonra mən təşkilat olaraq Erməni Təcavüzünün Tanıdılması İctimai Birliyinin sədriyəm. Təşkilat olaraq orada sosial layihələr həyata keçirəcəm. Xocalının daha da çiçəklənməsi, Xocalların daha da orada firavan yaşaması üçün mücadilə eləyəcəm. Nə gözəl. Səriyə xanım, mən hələ o kitablarda qalmışam. İstəyərdim bu mövzuda bir sual vermək. Siz dediniz ki, məsəl üçün, bu xarici saytlarda PDF formasında müxtəlif dillərdə var. Mənə maraqlıdır ki, sizin əsərlərinizi oxuyan insanlar, həm xarici vətəndaşlar, həm
ülkemizdeki vətəndaşlarımızdan hansı geri dönüşleri alırsınız? Hansı təəssüratlarını bölüşürler? Nə hisler keçirirler bu hadiseleri okuyanda? Çok maraqlı bir sual verdiniz. Deməli, benim kitablarım təkib edib vasitəsilə yayılmır. Eyni zamanda mən o ölkələrdə oluram, orada aksiyalar keçirdirəm. Orada beynəlxalq konferanslara katılıram. Orada tədbirlər düzənləyirəm. Mən fövqəladə və səlahiyyətli səfirlərimizə xüsusi olaraq minnətdarlıq edirəm ki, hətta mənim filmlərimi dublyaj elətdirirlər. Eyni zamanda kitablarımı o səfirlər nəşr elətdirib, onun təqdimatını keçirdirlər. Və o səfirlərin dəvətini alaraq, o ölkələrdə mən tədbirlər düzənləyirəm. Bu hamımızın həm də bir vətəndaşlıq borcudur. Bu mənim vətəndaş. Eyni zamanda da mən bir Xocalı olaraq mən fikirləşdim ki, bu mənim borcumdur. Bunu mən hökmən həyata keçirməliyəm. Nə yaxşı ki, mən buradan bu işdə mənə dəstək olan hər kəsə minnətdarlıq edirəm. Sağ olsunlar ki, onlar da mənə dəstək oldular və mən bu işləri həyata keçirə bildim. Və mən sizin diqqətinizə çatırım ki, bu kitablar, mən deyim ki, Alman dilində, Holland dilində, Macar dilində, İngilis dilində, Ərəb dilində, hətta Ərəb dilində bunun redaktoru Ərəbdir. Və eyni zamanda hansı ölkədə mən tədbir keçirdirəmsə, o ölkənin Almaniyada Alman dilində tədbir keçirdirəm, Hollandiyada Holland dilində tədbir keçirdirəm. Bosniya-Hersegovina'da mən bax, bu kitabın həmi filmin nümayiş elətdirdim, həm də bu kitabın təqdimatını keçirdim və o kitabı tədbir iştirakçılarla. Maşallah sizə. Maşallah sizə. Və eyni zamanda onun imza günün keçirdik. Orada Sribilinin anaları ilə görüş keçirdim. Və o analardan çox şeylər öyrəndim. Və nə yaxşı ki, belə müdrik insanlar var. O insanlardan biz çox şeylər öyrənirik. Mən özüm... Və onlardan biri də elə sizsiz. O insanlardan biri də sizsiz. Və son olaraq, Səriyyə xanım, Xocalıya getdikdə, ilk ayaq basdıqda hara doğru yürümək istəyirsiniz, qaçmaq istəyirsiniz, nə etmək istəyirsiniz? Bir belə o anı təsəvvür edirsiniz beyninizdə? Mən Xocalıya gedəndə bəlkə də hər kəsə bir qəribə gələr, amma mən Xocalıya gedəndə mən məktəbə doğru getmək istəyirəm. Öz məktəbinizə edin. Təbii. Arzu eləyək ki, arzu eləyirik ürəkdən çox tez bir zamanda ürəyiniz istədiyiniz... O yol artıq açıqdır. Bəli, bəli, gidin qovuşasınız. İnşallah, inşallah. Və artıq qovuşandan sonra gələrsiniz bizim studiyamıza, danışarsınız o təəssüratlarınızı, ilk görüşünüz bu qədər ildən sonra necə keçdi, hansı hissləri keçirdiniz? Təbii, mən məktəbə doğru ona görə dedim ki, məktəb ərəb dilində məbəd deməkdir. Mən o məbədin işığından, o məbəd Məbəddən mən güc almışam və o məbəddə mənim çoxlu-çoxlu şagirdlərim olub. Mən ixtisasçı müəllimə, mənim ikinci ixtisasım şəhər. Nə müəllimsiniz? Mən fizika-riyaziyyat müəllimi. Maşallah. Fizika-riyaziyyat müəllimi və belə dəyərli jurnalist, eyni zamanda da yazıcı. Nə gözəl. Çox sağ ol. Mən ikinci dəfə jurnalistikanı bitirmişim. İki təhsilim var mənim, iki ali təhsilim var. Əminim ki, bundan sonraki sizin Xocalı ilə bağlı, Azad Xocalı ilə bağlı, Ağ Günə çıxan Xocalı ilə bağlı da gördüyünüz işlər çox böyük olacaq və biz bunlarla bağlı da efirdə danışacağıq. İnşallah. Çox təşəkkür edirik Səriyyə xanım. O sevinç gözyaşlarınız mübarək olsun, sizin fərəhiniz mübarək olsun. Çox təşəkkür edirik. Mən təşəkkür edirəm. Mən Xocalıdan çıxanda orada kədərli gözyaşlarım var idi. Amma mən orada özümə söz verdim ki, mən ayaq üstə dayanacam, mübarizə aparacam. Bugün sevinç gözyaşlarım var. Ona görə də mən ölkə başçısına, eyni zamanda müzəffər ordumuza, rəşadətli ordumuza, bağrıma basıram onları. Onlar bu günləri dünyaların dəyişsələr də, şəhid olsalar da onların ruhları şaddır. Ey oğullar, ey qəhrəman oğullar, sabahınız xeyr olsun. Salamlar olsun sizin hər birinizə. Sizin bugünü ruhunuz şad, məkanınız cənnət olsun. Təşəkkür edirik. Çox sağ olun. Xocalı sakini, əziz dostlar, gözəl bir xanım.
yorulmadan Azərbaycan uğrunda çalışan bir xanım Səriyyə Cəfərova bizim qonağımız idi, ama onu Səriyyə Müslüm qızı olarak, yani bir qələm sahibi kimi belə daha çox tanıyırlar. Çox minnətdarıq. Mən düşünürəm ki, bugünkü gün, elə dünənki gündə Səriyyə xanım üçün məhz onun şəxsi təqviminə yazılan günlərdən biri oldu. Təbii. Və elə təqvimdən danışmışkən istəyirik ki, məhz bugünün təqviminə nəzər yetirə görə hansı, daha hansı əlamətlər, hadisələr baş verib, kimlər anadan olub?